الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أعزائي المسلمين hamınıza eləcə də özümə Allahdan qorxmağa nəsib edirəm. Bu gün gözəl gündür. Bilirsiniz, cümə günü. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bu günü məhz duaların qəbul olan günlərdən biri olduğunu xəbər verir. Yəni bu gün cümə günü elə bir vaxt, elə bir saat var ki, həmin vaxt siz Allaha dua etsəz, Allah Subhanahu və Taala sizin dualarınızı qəbul edir. Ümumiyyətlə Allah Subhanahu ve Teala Qur'an-ı Kerim'de buyurur ki: "Qale rabbukum ud'uni estecib lakum." Rabbiniz buyurur ki: "Mənə dua edin, sizin duanızı qəbul edin." Başqa bir ayədə də buyurur ki: "Fezkuruni yezkurkum." Məni yad edin ki, mən də sizi yad edim. Və yenə bir ayədə Allah Subhanahu ve Teala buyurur ki: اِذَا سَأَلَكَ عِبَادِي عَنِّي فَاِنِّي قَرِيبٌ اُجِيبُ دَعْوَةَ الدَّاعِ اِذَا دَعَانِ Qullarım səndən mənim barəmdə soruşurlar. Mən onlara yaxınım. Nə vaxt mənə dua etsələr onların duasını qəbul edərəm. Belə ayələr Quran-ı Kərimdə olduqca çoxdur. Allah Subhanahu ve Teala bəndələrinə xatırladır ki, əgər onlar onu çağırsa, yalnız ondan istəsə, Allah onlara istədiklərini verəcək. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdir həmçin. Hədisdə buyurur ki, Allahı yad edənlə, yad etməyənin məsəli ölü ilə dirinin məsəlinə bənzir. Yəni siz Allahı nə qədər çox yad edəcəksinizsə, xüsusilə belə günlərdə, gecə namazlarında və s. Allah da sizi yad edəcək və sizin duanızı qəbul edəcək. 100% qəbul edəcək, əmin ola bilərsiniz. Sadəcə bəziləri düşünür ki, mən dua elədim, Allah mənə istədiyimi vermədi. Ola bilər. Ola bilər ki, sənə istədiyini verməsin. Çünki Allah hikmət sahibidir, müdrikdir. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, siz dua etdikdə Allah sizə istədiyinizi ya bu dünyada verir, ya onu saxlayır ahirətə, istədiyinizi sizə ahirətdə verir. Ya da əgər o sizə onu məsləhət bilmirsə, o zaman dua etdiyinizə görə başınıza gələcək hər hansı bir müsibətin qarşısını alır. Yəni dua hər bir halda qəbul olur, qardaşlar. Buna da dəlil başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, sizin Rəbbiniz həyalıdır və səxavətlidir. Əllərini ona tərəf qaldırıb dua edən bəndəsinin əllərini boş qaytarmağa utanır. Təsəvvür edirsinizmi, qardaş? Allah, aləmlərin Rəbbi, əllərini ona tərəf qaldırıb dua edən bəndəsinin əllərini boş qaytarmağa utanır. Odur ki, Allaha mütəmadi olaraq daim dua edin. Allahdan istəyin, istədiklərinizi. Böyük alimlərdən biri Mutarrif İbn-i Abdullah İbn-i Şəxir Rahimahullah deyir ki, mən görəcəyim işlərə nəzər salım. Baxdım ki, onların müvəffəqiyyətlə başlanması da, müvəffəqiyyətlə sona çatması da Allahın istəyinə bağlıdır. Onda başa düşdüm ki, hər hansı bir işin müvəffəqiyyətlə başlanması və bitməsi üçün yalnız Allaha dua etmək lazımdır. Əgər Allah istəsə, o iş müvəqqiyyətlə başlayacaq və müvəqqiyyətlə sona çatacaq. Və sonda, əziz müsəlman, əziz qardaş və bacılarım, sonda hamımız üçün bu gözəl cümə günündə cümə namazı artıq bitib, cümə namazından sonra ta gün batana qədər duaların qəbul olan vaxtıdır. Hamımız üçün dua etmək istəyir. Bu dualar möhtəşəm dualardır. Bunları hətta siz özünüzdə qeyd edib, mütəmadi olaraq bu dualarla Allaha yalvara bilərsiniz. Bu dualar peyğəmbərlərin və əməli salihlərin duasıdır. Birinci, sizin üçün, yəni hamımız üçün edəcəyim dua İbrahim aleyhisselamın bizə öyrətdiyi duadır. Rabbi həblənə
وألحقنا بالصالحين واجعل لنا لسان صدق في الآخرين واجعلنا من ورثة جنة النعيم. Ey Rabbimiz, bize hikmet bahşet ve bizi emel-i salihlere kavuştur. Sonra gelen nesiller arasında hemşe güzel yad edilek diye bize güzel ad kısmet edin. Ve bizi neyin cennetinin varislerine. İkinci dua, Yusuf Aleyhisselam'ın bize öğrettiği dua. Fatır as-semavati vel ard, ente veliyyuna fid dunya vel ahir. Tevaffena muslimine ve elhikne bis-salihin. Ey göğleri ve yeri yaradan Rabbimiz, dünyada da ahirette de bizim himayedarımız sensen. Öyleyse bizim canımızı Müslüman olduğumuz halde al ve bizi emeli salih kullarına kavuştur. Üçüncü dua Peygamberimiz sallallahu aleyhi ve sellem bize öğrettiği duadır. Allahümme affir lana ve erhamna ve elhikne bir rafikil a'la. Allah'ım bizi bağışla, bize rahmet ve bizi uca dostlara kavuştur. Peygamberlere, siddiklere, şehitlere ve emeli salihlere. Dördüncü dua, ikinci halife Ömer ibn Hattab radıyallahu anh'ın bize verdiği dua. Allahümme tevaffena ma'al abrar ve la tuhallifne fil eşrar ve elfikne bil ahyar. Allah'ım bizim canımızı emeli salih kullarınla bir yerde al. Bizi şer insanların arasında tenha bırakma. Ve bizi hayırhah insanlara kavuştur. Ve nihayet sonuncu duamız İbn-i Mesud radıyallahu anh'ın bize öğrettiği duadır. Allahümme inna nes'aluka imanen la yerted ve naimen la yenfed ve murafakata Muhammedin sallallahu aleyhi ve selleme fi a'nel cennetil hud. Allah'ım senden değişmeyen iman, tükenmeyen nimetler ve Peygamberin Muhammed sallallahu aleyhi ve sellem ile birlikte en uca cennette olmamızı dileyelim. Subhanakallahumma ve bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruka ve etûbu ileyk.